Azərbaycan Respublikası hökuməti tərəfindən milli fövqəladə vəziyyət elan edilib. Zəhmət olmasa aşağıdakı mesaja diqqət yetirin, çünki mesajda həyatınızı xilas edə biləcək məlumatlar olacaq. A national emergency has been declared by the government of the Republic of Azerbaijan. Please pay close attention to the following message, as the message will contain information that may save your life. Aşağıdakı xəbərdarlıq hökuməti devirməyə cəhd edən təhlükəli terror təşkilatı ilə bağlıdır. Ölkəyə qarşı bu basqınlara Azərbaycan Xalq Milisləri Təşkilatı rəhbərlik edir. Astara, Lerik, Yardımlı, Masallı və Bakı şəhərlərində Azərbaycan quru qoşunları ilə Azərbaycan Xalq Milisləri arasında silahlı qarşıdurma dalğaları yaşanır. Azərbaycan Hərbi Hava Qüvvələri əsas dövlət rəsmiləri və onların ailə üzvlərini təxliyə edib. Dərhal təhlükə zonasında olan bütün mülki şəxslər dərhal sığınacaq tapmalıdırlar. Təhlükəli zonaya yaxın olanlar daha təhlükəsiz ərazilərə təxliyə edilməlidir. Əgər terrorçu qüvvələr tərəfindən əsir düşsəniz, onların əmrlərinə tabe olun, çünki bu sağ qalmaq üçün ən yaxşı şansınızdır. ABŞ silahlı qüvvələri və Türkiyə silahlı qüvvələri Azərbaycan silahlı qüvvələrinə hərbi yardım edir. Yaralılara və köçkünlərə yardım üçün humanitar yardımlar gətirilir. Bütün ehtiyatda olan və vəzifədən kənar hərbi qulluqçular yerləşdirilmək üçün ən yaxın ordu bazasına hesabat verməlidirlər. İndi sığınacaq axtarın. Gözləmə. Bütün stansiyalar təcili proqramlaşdırmaya keçəcək. The following alert is in relation to a dangerous terrorist organization attempting to overthrow the government. The organization, Azerbaijani People's Militia, is leading this assault against the country. The Astara District, Lerik District, Yardimli District, Masalay District, and Baku are experiencing waves of armed conflict between the Azerbaijani land forces and the Azerbaijani People's Militia. The Azerbaijani Air Force has evacuated key government officials and their families. All civilians in the immediate danger zone should take shelter immediately. Those near the danger zone should evacuate to safer areas. If you are captured by terrorist forces, obey their commands, as that is your best chance of surviving. The United States Armed Forces and the Turkish Armed Forces are providing military aid to the Azerbaijani Armed Forces. Humanitarian aid is being brought in to assist the injured and displaced. All reserve and off-duty military personnel must report to the nearest army base for deployment. Seek shelter now. Do not wait. All stations will switch to emergency programming.